Şöyle, plato ne demeydi? Yani ha, bu demek meta fitness plato da eşidir bir yani insanlar diyet plato, diyet plato, psikoloji plato. Meta plato hərfi mənada Azərbaycan dilindən çəkim müqavimətidir. Yani mən dəfələrlə çəkim müqaviməti nəsində danışmışam. Platonun fərqi budur ki, daha detaylı hər bir mövzuda toxunuruq. Nəyə görə? Məsələn, fitness trenerlərinin çox yanına gedən, davamlı olaraq idmanla məşğul olan insanlar bəzən həm də idmandan şikayetçi olurlar ki, doktor, mən ömür boyu idman edirəm, amma çəkim heç getmir də. Sadəcə, və qorxuram idmana dayanmak ki, dayanan kimi həmən də kilo artacaq. Buna deyilir fitness plato. Yəni, plato kiloların dayanmasıdır, çəkinin dayanmasıdır. Burada nəsə baş verdi ki, bunlar dayandı, indi onu açıqlayacağım. Diyetologiyada isə, bəli, hansısa doğru hesablanmamış bəzən kalori cədvəlinə görə diyetlər ola bilər. Yəni, insanın xərclədiyi kalori ilə aldığı kalori eş olarsa, yəni tam eyni olarsa, bu zaman çəki dayanacaq. Biz ona görə deyirəm ki, çəki itirmə məsələsi kalori hesaplayarak olacağı bir mesele yani bu mövzulara biz toxunmuşuz. Ama ki bu plato yeni bir beynəlxalq termin oldu bundan. Sadece dünyada biz bu terminlerle müraciye insanların beyninde daha çok oturur. Ki ne zaman rastlaşsanız bilirsiniz ki söhbət neden gelir. Ve bu arada demek mesela diyetologiyada onu daha çok diyetlerle, ömrü boyu diyetlerle deyək ki arıqlamaq istəyir, müxtəlif diyetleri sınayan insanlar platoya məruz qalırlar. Bir de var irsi konstitusiyon mənşəli platolar. Bu da ailənin bütün nümayəndələri arıqlamaq istəyirlər həmişə, amma heç arıqlaya bilmək. Bu da artıq irsi bir xüsusiyyətlərdir. Fizioloji olaraq bu insanın bədəni çəkini gec verə bilir. Demək, burada nə olunacaq? Mən onu söyləyirdim. Çəki vermək əslində kalori hesablamağa qədər basit bir iş deyil. Bu metabolizma işidir.